Azərbaycanda beynəlxalq və respublika fən olimpiadasının qalibləri 11-ci sinifi bitirdikdən sonrakı növbəti iki tədris ili üçün tələbə qəbulunda müsabiqədən kənar qəbul oluna biləcəklər. Bu, Nazirlər Kabinetinin təsdiqlədiyi beynəlxalq və respublika fən olimpiadalarının beynəlxalq müsabiqələrin və yarışların siyasi və onların qaliblərinin ali təhsil müəssisələrinə müsabiqədən kənar qəbulu qaydasında öz əksini tapıb. Qaydaya əsasən Azərbaycanda beynəlxalq və respublika fən olimpiadasının qaliblərinə tam orta təhsil səviyyəsini bitirdikdən sonrakı növbəti iki tədris ili üçün beynəlxalq müsabiqənin və ya yarışın qaliblərinə isə tam orta təhsil səviyyəsini bitirməklə qalibiyyət əldə etdikdən sonrakı növbəti 5 tədris ili üçün ali təhsil müəssisəsinə tələbə qəbulunda yalnız bir dəfə müsabiqədən kənar qəbul olunmaq hüququ verilib. Təhsil eksperti Elçin Süleymanov deyir ki, bu qayda yalnız seçilən ixtisaslara şamil olunur. Deyəlim ki, Azərbaycan dili üzrə Respublika Olimpiada qalibləri Azərbaycan dili ixtisası, filologiya ixtisası, onlar onu seçə biləcək və ya deyəlim ki, riyaziyyat olimpiadası, beynəlxalq olimpiada qalibi, eyni zamanda Respublika Olimpiada qalibi daha çox riyaziyyat və mühəndislik istiqaməti üzrə müsabiqədən kənar qəbul olunacaq. Xüsusilə müsabiqə vəziyyətinin yüksək olduğu tip kimi hüquqşünaslıq və beynəlxalq münasibətlər kimi ixtisaslarda bu cür müsabiqə qalibləri müsabiqədən kənar iştirak edə bilmir, çünki konkret müsabiqədən kənar qəbul o ixtisas istiqamətində olmalıdır. Fən olimpiadalarının qalibləri, beynəlxalq fən olimpiadalarının məzun olduqdan sonra 2 il müddətinə və sadəcə bir dəfə bunu istifadə edə biləcəklər.